Xızı rayonunda 3 nəfərin ölümü, 18 nəfərin yaralanması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Xələflər kəndi ərazisində qeydə alınıb. İçərisində tələbələr olan Hyundai markalı avtobus yoldan çıxaraq dərəyə aşıb. Hadisə nəticəsində Sumqayıt Dövlət Texniki Kollecinin müəllimi 32 yaşlı Kamil Hacıyev, Sərxan Abdullayev və Dilara adlı xanım dünyasını dəyişib. Xəsarət alanlardan 15 nəfəri Siyəzən Regional Diagnostika Mərkəzində yerləşdirilib. Qeyd edək ki, Səhiyyə Naziri Oqtay Şirəliyev baş verən ağır yol qəzası nəticəsində xəsarət alaraq Siyəzən Regional Diagnostika Mərkəzində yerləşdirilən 15 nəfərə baş çəkib. Nazir xəsarət alanların səhhəti ilə maraqlanıb müvafiq göstərişlər verib. Qeyd olunub ki, qəza zamanı ağır bədən xəsarəti olan 15 nəfərin müalicəsi paytaxtdakı tibb müəssisələrindən birində davam etdiriləcək. Həmin şəxslər Bakıdan gələn təcili tibbi yardım maşınları vasitəsilə paytaxta aparılıb. Thank you.